Xoş gördük dəyərli Reaksiya TV izləyiciləri. Reaksiya TV-nin efirində yenə bizim reaksiyadır. May 1993-cü ildən bu yana bugünkü gün mətbuat və söz azadlığı günü kimi qeyd olunur. Belə ki, bugünkü gün həbsdə olan jurnalistlərin azad olunması, senzurlardan qaldırılması və s. bu kimi mətbuatla bağlı problemlərin aradan qaldırılması günüdür. Bugün Azərbaycanımızda da mətbuatla bağlı kifayət qədər problemlər var. Biz deyə bilmərik ki, mətbuatımız yüksək səviyyədədir, mətbuat yaxşı səviyyədədir, belə deyil. Baxmayaraq ki, ölkəmizdə mətbuat, jurnalistlər 4-cü hakimiyyət kimi qeyd olunur, amma həqiqətdə 4-cü hakimiyyətdirmi? Deyil. Çünki bugünə qədər bizim Azərbaycanda mətbuat biraz fərqli idarə olunur. Bugün də bu cürədir. Seçilir hakimiyyətə yaxın və yaxud da müxalifətə yaxın. Müxalifət öz mətbuatını himayə edir, iqtidar öz mətbuatını himayə edir. Amma orta mövqedə dayanan, mətbuat olan digər mətbuat qurumları isə iflic vəziyyətində qalır. Burada biz ona görə də mətbuat azadlığından, söz azadlığından danışa bilmərik. Belə ki, hansısa bir jurnalist, hansısa bir iri çinli bir məmuru tənqid edirsə, dərhal həmin jurnalist haqqında cinayət işi qaldırılır, dərhal adına reker jurnalist deyilir. Belə mətbuat azadlığı olarmı? Bugün baxın, misal üçün konkret götürək bir iri çinli bir məmuru tənqid edək, səhər götürüb verəcəklər məhkəməyə, məhkəmə də onun xeyrinə qərar qəbul edəcək, digər yandan da mətbuat təşkilatlarına göstəriş verəcəklər ki, həmin qurumu, həmin jurnalisti reker jurnalist elan edin. Bu qaydada jurnalist azadlığı, söz azadlığı olmaz. Eyni zamanda qeyd etmək istəyirəm ki, baxın görək, müstəqil fəaliyyət göstərən bir media qurumlarından və yaxud da bir jurnalistin, və yaxud da bir blogerin görmüsünüzmü hansısa bir vəzifədə olan məmurdan müsahibə alsın, ona sual versin, cavab alsın, olubmu belə bir şey? Şəxsən mən görməmişəm. Məsələn, bugünlərdə mətbuatdan baxdım ki, Artur Rəsizadə mətbuata açıqlama verib, qeyd edib ki, güc yolu ilə alınan torpaqlar güc yolu ilə də geri qaytarılmalıdır. Maraqlıdır, Artur müəllim uzun illər ölkənin baş naziri olanda niyə bu açıqlamaları vermirdi? Hamısı vəzifədə olanda qapıları jurnalistlərin mətbuatın üzünə bağlıdır. O ki, vəzifədən getdilər, qapılarını açırlar mətbuatın üzünə. Bu yanaşma doğru yanaşma deyil mətbuata. Bu yanaşma doğru yanaşma deyil jurnalistlərə. Eyni zamanda bugün də ölkəmizdə jurnalistlərin bir neçəsi ilə bağlı barələrində cinayət işi də qaldırılıb, fəaliyyətlərində məhdudiyyət də var. Bunları da aradan qaldırmaq lazımdır. Biz həmişə demişik ki, ölkəmizdə orta mövqedə olan müstəqil medianın inkişafına dəstək olmaq lazımdır. Çünki müstəqil media heç yerdən asılı deyil. Müstəqil medianın əsas işi, vəzifəsi xalqa xidmət etməkdir. Çox qəribədir ki, xalqa xidmət edənlər də bunlar sevmirlər. Hər iki tərəf, heç kim sevmir. Mütləqdir ki, bir tərəfini seçməlisən. Ya birini söyməlisən, ya birini tərifləyib əl çalmalısın. Bugünkü Azərbaycan mediasının durumu budur. Bu reallıqdır, bu həqiqətdir. Eyni zamanda mən istəyirəm ki, dünən keçmiş Səhiyyə Naziri Əli İnsanovun Amerikanın səsinə verdiyi müsahibə barədə də öz fikirlərimi sizə çatdırım. Belə ki, Əli İnsanov yeni bir siyasi təşkilat yaradacağını elan etdi və bir çox məsələlərə toxundu müsahibəsində. Ona yerli bazılıqla bağlı sual verdilər. Heç o suala da normal, doğru, düzgün cavab vermədi. Mən bu məsələlərdən danışmaq istəmirəm. Mən xüsusi olaraq Əli İnsanovun sonda Ermənistan-Azərbaycan müharibəsi barədə dediyi fikirlərə və ermənilərlə azərbaycanlıların birgə yaşamalarına dair səsləndirdiyi fikirlərlə bağlı öz sözümü demək istəyirəm. Belə ki, Əli İnsanov səsləndirir ki, ermənilər, Qarabağda yaşayan ermənilər Azərbaycanda, Azərbaycanın tərkibində yaşaya bilməzlər. Biz gərək onlara inandıraq ki, göstərək ki, siz bizimlə yaşaya bilərsiniz. Yəni, Əli İnsanovun sözündən belə çıxdı ki, Azərbaycanda vəziyyət o qədər bərbaddır ki, orada olan 3-5 erməni ona görə bizi ilə yaşamaq istəmir. Çox təəssüf etdim mən bu fikrə. Əli İnsanov niyə 1 milyondan çox insanın tapdalanan haqqından danışmır? Niyə erməniləri belə humanizm mövqeyindən yanaşır? Anlamıram. Niyə demirsiniz ki, bu azərbaycanlılar ermənilərlə yaşaya bilərmi orada?
Kim garantiya durur ki, yenə bir yerdə yaşayandan sonra, 50 il, 100 il sonra yenə hansısa soyqırımlar olmayacaq, yenə hansısa torpaq iddiaları olmayacaq? Əslində, Əli İnsanovun səsləndirdikləri erməni təbliğatıdır. Ermənilər də bunu deyir. Belə çıxır ki, ermənilərin heç bir günahı yoxdur, bütün günahlar ilə azərbaycanlılardadır. Bütün günahlar ilə azərbaycanlılar edib, bütün cinayətləri biz törətmişik. Yetər ki, erməniləri razı salaq. Yetər ki, qərbin erməni siyasətinə dəstək verək. Buna yanaşmadır. Siz belə xalq taleyini müəyyən edirsiniz, həll edirsiniz. Mən yenə edirəm, mənim Əli İnsanovun siyasi mövqeyi ilə heç bir işim yoxdur, özü bilər. Əli İnsanov da elə bu hakimiyyətdə təmsil olunurdu. Bu hakimiyyətin ən böyük postlarından birini tuturdu və nazir olanda da səhiyyədə nə qədər problemlər vardı, rüşvət, korrupsiya, öz başınalıq, eyni zamanda Əli İnsanovun həmin vaxtlarda jurnalistlərə münasibəti, onları təkrar etməyə ehtiyac yoxdur. Bizim onun siyasi mövqeyi ilə heç bir işimiz yoxdur, özü bilər, özü şirir. Amma Qarabağla bağlı mövqeyində işimiz var. Çünki biz artıq bezmişik bu humanizm mövqeyindən. Çünki biz artıq bezmişik bu erməniləri müdafiə etmələrindən. Nə qədər olar? Hansı sülhdən, hansı birgə yaşayışdan danışırsınız? Məgər bundan öncə bir yerdə yaşayanda azərbaycanlılar ermənilərə hər hansısa bir problem yaradırdı ki, bundan sonra da problem yaratsınlar? Bu nə təfəkkürdür, bu nə fikir səsləndirməkdir? Bu nə dünyaya bəyanatdır? Siz onda demək təsdiq edirsiniz ki, ermənilərlə azərbaycanlılar birgə yaşaya bilməz. Azərbaycanlılar onlara problem yaradar. Azərbaycanlılar nə vaxt problem yaradıb ki? Tarixin hansı tərəfində, hansı vaxtında biz azərbaycanlılar ermənilərə cüzü də olsa problem yaratmışıqsa, bunu deyin. Bütün dövrlərdə bizimlə ermənilər münasibətləri korlayıblar. Ermənilər bizə qarşı təcavüz ediblər. Torpağımızı işğal ediblər. Millətimizi soyqırma məruz qoyublar. İndi durmuşuz, biz erməniləri, sanki bu ermənilər belə o qədər möhtəşəm, o qədər barışçı, o qədər dostcul xalqdır ki, o qədər yazıq, fağır, zavallı xalqdır ki, azərbaycanlılar da o qədər vəhşidir ki, ermənilərin onlarla birgə yaşaması üçün gərə biz özümüzü düzəldək. Gərə biz özümüzü düzəldək, dünya da görsün, bizə etibar eləsin. Ermənilər də desin ki, hə, yaxşı, gəlin də icazə verir, onda bizi ilə bir yerdə yaşayın. Dəyərli izləyicilər, bu anti-azərbaycançı qərb siyasətidir, bu anti-azərbaycançı Avropa siyasətidir. Biz buna qarşı gəlməliyik, Azərbaycan torpaqlarını ermənilər təcavüz edərək, silahlı təcavüz edərək işğal ediblər, millətimizi soyqırma məruz qoyublar və bu 90-92 hadisələri deyil, 200 ildir bu dava davam edir, 200 ildir bu müharibə davam edir və tarixin bütün vaxtlarında da məhz biz, azərbaycanlılar barış əlini uzadıb. Məhz biz humanizm nöqtəyi nəzərindən çıxış edərək onları bağışlamışıq və bağışlaya-bağışlaya bu günlərə gəlib çıxmışıq. Bugün Azərbaycan torpaqları işğal altındadır. Bugün kim nə danışır danışsın, hakimiyyətin mövqeyi nədir, müxalifətin mövqeyi nədir, Avropaya qərbə yarınmaq istəyən siyasi qüvvələrin mövqeyi nədir, mən bunu bilmirəm. Bizim millət olaraq mövqeyimiz torpaqlarımızın qeyd şərtsiz dərhal azad olunması olmalıdır. Bu sülh danışığı ilə olacaq, nə ilə olacaq, mən bilmirəm. Hərçənd ki, mənim öz mövqeyimi bilmək istəsəniz, mən bu danışıqlara inanmıram. Çünki bu danışıqlarda da hətta bu müharibənin adı belə yanlış təqdim olunur. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi. Hansı münaqişədən danışırsınız? Münaqişə sözü iki dost arasında, iki qonşu arasında söz münaqişəsi ola bilər. Burada silahlı təcavüzdən, torpaqların işğalından, İnsanların ölümündən söhbət gedir. Bizim kanalda Şəhidlər Xiyabanında uyuyan Qarabağ şəhidlərini göstərdik. Bugünə qədər də hələ də Azərbaycan şəhid verir. Siz o şəhid analarının gözyaşlarından utanmırsınızmı? Ermənilərlə dostluqdan, qardaşlıqdan danışırsınız. Erməni siyasəti, erməni hakimiyyəti. Mən başa düşmürəm, erməni siyasəti, erməni hakimiyyəti ermənilərdən ibarət deyil ki. Və 200 ildir bu erməni siyasəti, erməni hakimiyyəti bitib qutarmadı. Ermənilər deyil. Erməni siyasətini kimlər yürüdür? Ermənilər. Erməni hakimiyyəti kimdir? Ermənilər.
səngərdə durub Azərbaycan əskərinə silah tuşlayan kimdir? Ermənilər. Mən yenə deyirəm, mən buradan düşmənçilik toxumu səpmək istəmirəm. Amma Azərbaycan xalqına qarşı, bizə qarşı elə hadisələr olur ki, bunları belə tez bağışlamaq, bunların üstünə xətt çəkmək, bunları unutmaq olmaz. Çünki biz zaman-zaman bağışlaya-bağışlaya, unuda-unuda bu günlərə gəlib çıxmışıq. Bu unutqanlıq bizi torpaqsız qoyub, bu unutqanlıq bizi vətənsiz qoyub, bu unutqanlıq bizi milli hisslərsiz qoyub. Bugün bizim milli hisslərimiz çox aşağı səviyyədədir, çox azdır. Hansı ki, mən dünənki verilişimdə də dövlətdən, dövlətçilikdən danışıram. Müxalif fikirli adamlar bunu başqa səmtə yozurlar. Başqa fikirlər səsləndirilir. Niyə filan kəsdən danışmırsan, niyə filan kəsdən danışırsan deyirlər. Əzizlərim, birinci növbədə mənim elə bir öhdəliyim yoxdur ki, kimdənsə danışım. Biz özümüz müəyyən edirik nədən danışacağımızı. Heç kimin yanında öhdəliyimiz yoxdur. Və mən çox arzu edirəm ki, millətimizin bu milli vətənpərvərlik hissləri güclü olsun. Çünki məhz bu milli vətənpərvərlik hissinin olmaması bizi bu günlərə çıxardı. Bizi vətənsiz qoyub dediyim kimi. Biz elə bilirsiniz, bugün burada yaxşı yaşayırıqsa, demək hər şey yaxşıdır. Deyil. Azərbaycan müstəqilliyinin davamlılığı, əbədiliyi Azərbaycan torpaqlarının bərpasından keçir. İşğal olunan torpaqlarının. Və biz bir tək Qarabağa iddialı olmalı deyilik. Əgər biz, mən dəfələrlə bütün verilişlərimdə mən bunu deyirəm. 1918-ci ildəki Xalq Cümhuriyyətinin varisi isə Xalq Cümhuriyyətində olan xəritəmizi bərpa etməliyik. Niyə Naxçıvan blokada şəraitində qalmalıdır? Niyə? Bunun üçün də millət olaraq istəməyimiz lazımdır. Millət olaraq özümüzü sevməyimiz lazımdır. Vətənimizi sevməyimiz lazımdır. Və ordumuzu sevməyimiz lazımdır. Bugün biz evlərimizdə sakit otururuqsa, düzdür, bizim sosial problemlərimiz çoxdur, bizim dolanışığımız çətindir, amma sakit otururuqsa, rahat otururuqsa, başımızın üstündən güllələr axmırsa, biz bunu Azərbaycan ordusuna borcluyuq. Mən çox arzu edirəm ki, millətimiz ordumuzu sevsin, millətimiz əskərimizi sevsin. Necə ki, yahudilər öz əskərlərini sevirlər. Necə ki, bizim qardaşlarımız türklər öz əskərlərini sevirlər. Biz də öz əskərimizi sevməliyik. Çünki bizi Qarabağa o əskərimiz aparacaq. Çünki Azərbaycan torpaqlarını o əskər azad edəcək. Çünki Azərbaycan müstəqilliyinin əbədiliyini o əskər təmin edəcək. Onun üçün də əskərimizi, ordumuzu, vətənimizi, xalqımızı sevməliyik. Sağ olun, dəyərli izləyicilər. Gəlin, vətən naminə, düşmən yox, mehriban olun.